Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində müsavat üzvü Azad Həsənovun məhkəmə iclasının keçirilməsi nəzərdə tutulsa da məhkəmə prosesi təxirə salınıb. Məhkəmə önündə açıqlama verən müsavat başqanı Arif Hacılı Azad Həsənova qarşı bu haqsızlığın onun müsavat üzvü olmasından qaynaqlandığını bildirib. Xatırladaq ki, Azad Həsənov artıq 8-ci gündür ki, aclıq aksiyası keçirir. Məhkəmə prosesi davam etdi. Əslində buna heç davam etdi demək də mümkün deyil. Cəmi təxminən 5 dəqiqə ərzində ötən dəfə vəkil Osman Kazımovun qaldırdığı əsaslı vəsadətə rədd cavabı verildi. Yəni, əslində bu prezidentlərin də mövcud olduğu halda vəsadət qəbul edilmədi və Azad Həsənovun işinə xitam verilmədi. Bütün əlamətlərdən görünür ki, hakimiyyət bu məhkəməni qəsdən uzadır. Bu məhkəmənin uzanmasının səbəbləri barədə də heç bir məlumat verilmir. Azad Həsənov artıq 8-ci gündür ki, aclıq aksiyasını davam etdirir. Bugün ona müraciət etdik və Müsavat Partiyasının qərarını da çatdırdıq ki, o aclıq aksiyasını dayandırsın. Hər halda bizə verdiyi ilkin cavab bundan ibarət oldu ki, aclıq aksiyasını sona dək davam etdirmək niyyətindədir. Azad Həsənov heç bir cinayət törətməyib. O, Müsavat Partiyasının üzvü olduğu üçün, hakimiyyəti tənqid etdiyi üçün, ölkədə hüquqi dövlət demokratik cəmiyyət qurulması uğrunda mübarizə apardığı üçün həbsdədir və biz də onun həbsdən azad olunmasına çalışırıq. Bu istiqamətdə fəaliyyətimizi davam etdiririk. İstər Azərbaycanda, istər bütün dünyada Azad Həsənovun məsələsi ilə bağlı ciddi məlumatlar yayılıb. Beynəlxalq birlikdə digər siyasi məhbuslar kimi Azad Həsənovun da dərhal azadlığa buraxılmasını tələb edir. Azad Həsənov və bütün digər günahsız olaraq həbs olunan siyasi məhbuslar azad olunana kimi mübarizəmiz davam edəcək.